ətdir də, doğrayıram. Əlini çək, əlini kəsərəm. Xırda-xırda doğrayaq. Yeməyimizi bişirək. Qoyuram. Aferin. Bu biber. Yok, şirin biberdir. Ver doğrayın. Onu da ver. Ya. Onlar. Ver naneye. Ya. Yaxşı, ver naneye. Gel. Sağ ol. Onlar doğramışam da qalsın. Hamurun. Nene, indi ne tökürsən? İndi ətimiz qovruldu. Qəşəng qovruldu. Tuzun istiyotunu da vurduq. Düzdür. İndi soğanımızı tökürük. Soğanı əlavə elədim. İndi də biberlərini, pomidorunu əlavə edirəm. Sonra da qazın altını söndürdüm. Gaz yanmır. Tuzunu istiyotunu da vurmuşam. Şimdi koyacağım pişsin. Biraz da yağ döküyoruz. Çok yok, azmaz. Bir balaca da su. Elə. Suhari çörəkdən olur, hə? Üstdən gələr. Güzel. Yaxşı çəkə bildim.